Soliton mağazalar şəbəkəsində lotereya həyəcanı davam edir. Lotereyanın Azərbaycanın bir neçə rayonunda da pulsuz kupon kampaniyası adı ilə təbliğatı keçirilib. Road Show təşkil olunub. Kampaniya ilk olarak 16 oktyabrda Quba şəhərinə keçirildi. Qubalların maraqla qarşıladığı kampaniyada hədiyələr öz sahiblərinə çatdırıldı. Növbəti şəhər Mingəçevir oldu. Burada da iştirakçılar müxtəlif hədiyələr və 5 ədəd 300 manatlıq kupon qazandılar. Sonraki günlərdə kampaniya Şəki və Gəncədə də davam etdirildi. Pulsuz kupon kampaniyası son olaraq sabah saat 14-də Sumqayıtda İdrəliyev prospekti 45-ci məhəllədə keçiriləcək. Siz də dekabrın 27-sinə kimi Soliton mağazalarından nağd və ya kreditlə 300 manatlıq alış-veriş edərək 28 dekabrda Xəzər TV-də canlı yayımda keçiriləcək Uduşlu Lotereya kampaniyasında iştirak edə bilərsiniz. Kampaniyada Grundig notebooku, iPhone 6, Paltaruyan, Qabiyan və soyuducu, LED televizor və 3 Nissan avtomobilindən birini qazanmaq şansı var.